Ya şu sual ortaya çıkar. Bakın bir kahraman göstereceğim size. Bakın. Bakın Amon'un bizim bölgede Ger bölgesinde en tanınan ve en sevilen bir insandı. En tanınan ve en sevilen bir insandı. Halk kahramanıdır. Açık deyirəm. Elçin Əmir Aslanov halk kahramanıdır. Bircə dəfə Əli Bey ya onun mavinləri bircə dənə bunun adını yazıblar mı? Bircə dənə deyiblər mi ki, ay İlham Əliyev, bax, Rəhimi, Məhmi, Qazını, Qaziyevi, Qızıyevi, nə çıxartdın ha ora bura hamısını. Bu adamı niyə saxlamısan ömürlü? Üstəlik də xəstədir. Bu Elçin Əmir Aslanov şərəfli zabit olub. Niyə görə bunu saxlayırlar? Bilirsiniz mi türmədə? Niyəsini deyim sizə. Erməniyə dizel yanacağı, benzin daşıyan adam birisi. İndi icra başçısının mavinidir. Bax, onun ayağından gülləliyib. Erməniyə yanacaq satma. Deməli, Alik var, Alik, o Fuat Muranov'un atası. Olar. Onun da bir bacısının əri Gədəbəyin KGB rəisi olub. KGB rəisi olub. Deməli, Heydər Əliyevin o bölgə üzrə xəyanətkarları idi. İndi aydın məsələdir. Qarabağda xəyanətkarlar o tərtdə surət idi. Tərtdə xüsusilə Gəncə, Palajeniya surət idi. O tərtdə Nəcməddin idi. Şuşa tərəfdə Qarabağın içində Orçovlar idi. Yəni belə ağ damları ala bilmirdi. Ona görə hamısını öldürdü. Hamısı da milli qəhrəmandır. Özü də bunlar da Rus KGB-sində bir xasiyyət var. Belə adamları öldürəndə milli qəhrəmandan zaddan verirlər. Belə şey eləmirlər. Dəyərli əmədələrim, dəyərli soydaşlarım. Bak, sual ortaya çıxır. Ama bu Qazaxdan niyə görə Əli Kərimlinin dalınca 10 dənə kişi getməlidir? Bak, sual verirəm də sizə bak. Toz, Qazaq Akistafa. Özünü dərk eləyən, özünü tanıyan adam niyə görə Əli Kərimlinin dalınca 10 dənə kişi getməlidir? Niyə görə? Bu kişi kimlə nə eşitdi? Bu kişi Erməniyə yanacaq satan ayağından güllələdi Heydər Əliyevin tapşırığından. Və həmən adam da indi icra başçısının mavinidir. Rayona qan oddurur. Sərvətlərin, aptekələrin sayı hesabı yoxdur. Bu Elçin Əmir Aslanov bütün Qazaxın o bölgənin hörmət elədiyi qəhrəman xalq qəhrəmanıdır. Bircə dəfə Əli bəy Kərimli bunun adını çəkibmi? Bircə dəfə bunun adını çəkibmi? Ağdamın 16 milli qəhrəmanlarından bir neçəsinin adını çəkib övgü dolu danışıbdır. Nədən? Nədən? Nə üçün? Nə üçün? Yəni bu adam heç mi bir siyasi məhbus qədər dəyəri yoxdur? Bu adamın heç mi bayram, nədir o, bayramdır, nədir o, Harvard'da oxuyan, neydi onun adı? Her neyse de öyle. Ne kadar zayi adam da hiç bizim de yadımızda saklamak mənasız. Baba belə heç mi bak bunu? İndi bak bir dənə xalqın qəhrəmanını yadına salın. Demirəm ya Əli bəyin her şey yadına düşməməlidir. Onun orada mavinləri var. Onun orada gözəl insanları var. Deyəcəz, hə ola bilər 3 il, 5 il bundan qabaq kimsə Natiqadilə o paylaşır. Yox qardaş, heç olmasa bir dəfə belə adamları anmaq lazımdır. Paylaşmaq lazımdır belə adamları. Xalq bilməlidir ki, onun qəhrəmanlarını yadda salan, qəhrəmanlarını unutmayan, onun üçün çalışan, əhalənin bütün təbəqəsini nəzərə alan bir kəsim var, bir partiya var, bir təşkilat var. Nəzərə almalıdır bunu. Əli Kərimli danışanda o zibil eşənlər var. Osman qızında danışır, o birisində danışır. Necə Kılıçdaroğlu danışır? Bax belə Kılıçdaroğlu danışır, orada danışdığının sübutlarını da yekə televizorda göstərirlər. Əli Kərimli danışanda Osman qızı ya Qənimət bəy, o zibil eşən qadınları göstərsin. İntihar eləyən qaziləri göstərsin. Nə bilim, neynəsin, nə qarşısın. Xalqın hisslərini oyatmaq lazımdır. Dəyərli əmvətələr, yəni ona görə var belə şeylər. Kötüsünə kötü demək lazımdır. Yaxşısına yaxşı demək lazımdır. Açıq davaya keçmək lazımdır. Açıq mübarizə aparmaq lazımdır. Mən başa düşmürəm, bu qızlar, qadınlar, körpələr zorlanır, taciz edilir, öldürülür. Bu rahatçılıq sizdə hardan deyilər?